Dünyada Qızlar günü qeyd olanda Türkiyədə səfərdə idim. İstirahət günü olduğu üçün vaxtımın çoxunu sosial şəbəkələrdə keçirir, TV seyretməklə başımı qatırdım. Sosial şəbəkələrdə gündəm qızlar idi. Tək Azərbaycandan deyil, Türkiyədən virtual dostlarım da qızları ilə şəkillərini paylaşır, onların bir mələk olduğunu yazırdılar və düz yazırdılar. Həmin vaxt ürəyimdə ancaq bu sözlər keçirdi. Kaş analarımızı, xanımlarımızı, qızlarımızı həmişə belə sevib, əzizləyə biləydim kaşonlara bayramdan bayrama deyil, ilin bütün günlərində mərhəmət göstərə biləydik. Axşam 19.00-da dünyada və Türkiyədə baş verən yenilikləri izləmək üçün təkrar televizoru açdım. Əvvəl anonsları seyr etdim. Sanki xəbərlər deyil, kriminal proqram idi. Efrdən qandarmırdı. Məlum oldu ki, hava yenicə qaralsa da qardaş ölkədə artıq 3 qadın əhri atası həyat yoldaşı tərəfindən qətli edilib. Hər üçüdə gənc. Hər üçünün də ürəyə yaşayab yıxmaq eşki ilə dolubdaşırdı görünür. Bunu bildiyi üçün alçağın biri həyat yoldaşını düz ürəyinin başından nişan almışdı. Həm də bir deyil, ardarda bir neçə dəfə. Qan gölməçəsinə dönən evdə qadının cansız cəsədini görəndən sonra televizoru söndürməkdən başqa çarəm qalmadı. Tanış mənzərədir. Azərbaycan da qadınlar təfsiz ailə üzvləri, yaxınları tərəfindən qətli edilir. Hətta hələ evlənmədiyi, gerdəyə girmədiyi qayğısını çəkmədiyi sevgilisini belə öldürən əcblaqlar var. Türmələrimiz qadının başını toyuq başı kəsən cinayətlə doludur. Əminəm ki, onların çoxu vaxtil öz qızlarını bağına basıb şəkil çəkdirən sonra da həmin şəkilin altına mənim mələyim, mənim ürəyim kimi papoqsu sözlər yazan ikizlərdir. Ayna mə başını kəssin qadında uşaq vaxtı kimisə mələyi, kimisə ürəyi olub. Allah uzaq eləsin, sənin də qızının başını toyu başı kimi kəssələr xoşuna gələr. Öz anasının qızının həyat yoldaşının qədrini bilən kişi başqasının qızının başını niyə kəsməlidir? Kişi güclü cinsdir. Amma o öz gücünü zərif və zəif qadınlara göstərməməlidir. Bunun adını adanlıq, bicransızlıq, əcəhləflikdır. Allahın bəxş etdiyi ömrü kişi kimi yaşamaq lazımdır. Güçsüz, köməksiz qadını öldürmək isə naçilikdir.